Müəllimlərin sertifikatlaşdırılması indi burada hörmətli Bəxtiyar müəllim də qeyd elədi. İrəli sürülür. Ancaq bunlarla bağlı hər hansı bir ədəbiyyat və yaxud da hər hansı bir test yoxdur. Müəllim bilmir nəyə hazırlaşsın, hardan hazırlaşsın, nədən başlasın, nədən qutarsın. Abituriyentlər üçün jurnal buraxırlar, abituriyent jurnalı. Abituriyent bilir ki, təxminən buna oxşar suallar olacaq, bu cür rəqəmlər olacaq, bunu işarələyəcək, bunu işarələyəcək. Neçə ildir müəllimlərin sertifikatlaşdırılması gedir, lakin onlar üçün indiyə qədər hər hansı bir materialın hazırlanıb verilməsi yoxdur. 57 deyirlər tədris mərkəzimiz var ki, orada hazırlıq gedib keçə bilərlər müəllimlər hansısa formada. İndi Azərbaycanda müəllimlərin sayını götürün və mərkəzlərin sayını götürün. Görün, orada il ərzində o qədər müəllimin hazırlaşması və yaxud da kurs artırılması gəlib başa çata bilərmi? Yox. Üçüncü məsələ, müəllim həm savaddan əlavə həm də pedagogdur. Uşaqların tərbiyəsi ilə məşğulur. Ola bilər çox savadlı bir insandır, əxlaqı yerində deyil, tərbiyəsi yerində deyil. Bunu hansı testlə göstərəcəyik, hansı testlə yoxlayacaq? Bunu kim deyəcək ki, bunu uşaqların arasına, şagirdlərin arasına, məktəbə qədər müəssisənin arasına və yaxud da məktəbdən yuxarı siniflər arasına buraxmaq olar. 50-sinin şahidi olmuşuq və görürük ki, bu da düzündür. Başqa bir məsələ sertifikatlaşma ilə əlaqədar ilkin olanlara 5 il müddətdə, indi biz 3 il müddətinə salırıq burada. Mən istəyirəm ki, o götürülsün. Əgər kimsə istəyirsə, gəlsin, imtihan versin. İstəmirsə, əmək haqqısı artsın, imtihan verməsin. 5 ilin gözləsin, 5 ildən sonra məcburi qaydada bu imtihan verəcək. Amma orada olan müddət ki, 3 il müddətinə, bu, indi biz 5-dən 3-ə salırıq, 3 il müddətinə bu sertifikasiya cəlb olunmayacaq, onda həmin müəllimlə digər dərs deyən müəllim arasında əmək haqqıda böyük fərq yaranır. Ona görə də bu məsələ, hesab edirəm ki, diqqət mərkəzində olmalıdır.